Salam əziz şagirdlər, hər vaxtınız xeyir olsun. Bu gün 5 oktyabr keçirilən cüvənin buraxılış sınavının 9-cu siniflər üçün ingilis dili suallarının izahına baxacağıq. Qeyd edim ki, uşaqlar, bu videoda sadəcə qrammatika suallarının izahına baxacağıq. Çünki 9 və 10-cu siniflərdə writing, listening, reading sualları eynilik təşkil edir. Yəni onların izahı bir videoda olacaq. Həm 9, həm də 10-cu sinif üçün reading, listening, writing videosu bir video şəklində olacaq. Sadəcə qrammatikası fərqlidir. O hissəni ayrı çəkməliyik. İndi isə başlayırıq qrammatika suallarımızdan. Bir saniyə baxım. Hardan başlayır qrammatika suallarımız? 5-ci sualdan. Demək, 5-ci sualda uşaqlar bizə nə deyir? Compound nouns, yəni mürəkkəb isimləri istəyir bizdən. A bəndə homework, ev tapşırığı, newspaper, qəzet, ikisi də A ilə mürəkkəbdir. A düzdür. B bəndə ing və ment sufiksi var, düzəltmədir. D-də sion sufiksi var, düzəltmədir. C variantında it sufiksi var, düzəltmədir. Y variantı chocolate, şokolad sözü sadə isimdir. Ona görə cavabımız olur A variantı. Keçdik 6-cı sualımıza. Uncountable nouns, yəni sayılmayan isimlər istəyir məndən. History, tarix, fənn adı sayılmır. Furniture, mebel elə sayılmayan isimlərimizdəndir. Mebel sayılmırdı. B bəndə chair, stool sayılır. Çünki mebel sözünün özü sayılmır, növləri sayılır. Chair, stool sayılır. Follower, izləyici sayılır. Instruction, təlimat, language deyil, ikisi də sayılır. Mountain, dağ sayılır. Months, ay sayılır. Nature, təbiət sayılır. Keçdik 7-ci sualımıza. Bir saniyə gözləyin. 7-ci sualda baxın nə deyir. 7-ci sualda choose the pair of noun forming isim düzəldən sufiksləri istəyir, düzdürmü? Less isim düzəltmir, ose isim düzəltmir, ik isim düzəltmir, iş isim düzəltmir, ist, bir də ment. Məsələn, deyirəm florist, dentist saydadır, florist deyərik. Bu nədir? Is sufiksi var və yaxud da artist deyərik, is sufiksi var, düzəltmədir. Ment, movement və yaxud da agreement. Bunlar nədir? Düzəltmə isimlərimizdir. Keçdik 8-ci sualda plural nouns, yəni mürəkkəb isimlər istəyir. Acrobatics, x ilə bitənlər, x ilə bitən isimlər tək olur. Lyrics və topics xaricində. Qalan x ilə bitənlər görürsünüz, bilin ki, təkdir. A səhvdir. B variantının news xəbər tək isimdir. S ilə bitsə də focus təkdir. Progress qoşu S ilə bitir, təkdir. Giz qazlar kökdən dəyişib shorts, şortiklər. Bu da nədir? S var, həmişə cəmdə olan isimlərimizdəndir. Cavab D. 9-cu sualda choose a sentence with the noun possessive. Yəli çal istəyir məndən, düzdürmü? Soyadın qarşısında D artiklı varsa o cəmlənməlidir. Yəli çal apostrofla düzəlməlidir. Amma burada cəmləməyib, bir səhvdir. Children apostrof S-lə düzəlir. Toys oyuncaqlar ismi gəlib, arda xəbərim uşaqların oyuncaqları yenidir. 2 düzdür. Their house təkdədir, apostrof S verib. Near sözünün cavab. Apostrof S-dən sonra sözünü gələrsə bu yəlçal deyil. 4-də cümlənin xəbəri izdə apostrof S-dən sonra dog, it ismi gəlib, yəlçal düzdür. Bu mənim dostumun itidir. Yəni 2-4 cavab olur C variantı. Keçdik 10-cu sualımıza. One of-dan sonra D artiklı işlənməlidir. Həm də best üstün 3 dərəcəsidir. Üstün 3 dərəcəli sifətin qarşısında D artiklı olmalıdır. Y-ni, D-ni, A-nı çıxdım. Bu bir tərəfdə isə in the team deyəcəm. Çünki team komanda sözü sayılan tək isimdir. Həm də qarşısında in, on, at sözünüzü varsa adətən D artiklından işlətməliyik. B bəndi. 11-ci sualda Atlantic Ocean, Atlantik okeanı D artiklından işlənəcək. Su hövzələri A-nı, D-ni çıxdıq. United States istisna ölkə adıdır. Bu da D artiklından işlənir. Cavabımız olur Y variantı. 12-ci sualda Mount Everest, bu nədir? Tək zirvədir. Tək zirvələrin qarşısında biz demişik ki, artikl işlənməz. A-nı, D-ni, B-ni çıxdı. Guide, bələdçi sözü sayılan tək isimdir. Sayılan tək isim mütləq artikl istəyir uşaqlar. Boşluq işlənməz. Without a guide. Cavabımız olacaq Y variantı. Keçdik bir dəqiqə indi. Nə verib bizə? 13-də play-dən sonra drums, nağara, musiqi alət gələrsə D artiklı yazmalıyıq. A-nı, B-ni çıxdıq, D-ni çıxdıq. Basketbol, oyun adları artiklsız uşaqlar. Cavabımız olur C variantı. Bir dəqiqə bu bir sualda mənə tez baxım. They climb Mount Everest without a guide. Bəli, deyir ki, bələdçi olmadan onlar
Everest dağına dırmandılar. Keçdik 14-cü sualımızda. A article veribdim. Is an extreme weather condition. Deyir ki, şiddətli hava şəraitidir. Hava şəraiti. Schedule, cədvəl hava şəraiti deyil. Sonra magazin, jurnal, jar, banka, trailer bu sınav anlamda işlənə bilir. Bunların heç biri şey deyil yəni. Hava şəraiti deyil. Strong winds and heavy rain and or snow. Deyir güclü küləklər, ağır yağış, qar, bəli, storm, tufan sözünə aiddir. Cavabımız olur A variantı. Keçdik 15-də definitionları tutturmalıyam. Fashion dəb deməkdir. A style that is popular at a particular time. Deyir ki, hal-hazırki zamanda ya da xüsusi bir zamanda məşhur olan stil. Bəli, dəb. 1-ə C variantıdır. Onda A-nı çıxdım. B-ni çıxdım, C-ni çıxdım. Sonra conversation. Conversation söhbət deməkdir, bilirik ki. A talk between two or more people. İki və daha artıq insan arasında olan söhbət. 2-yə mütləq A variantıdır. Onda cavab qalır Y bəndə. Benefit, fayda. A helpful, good effect. Deyir ki, köməkçil, yaxşı bir effekt. Yəni biz buna deyirik fayda. Y variantı olmuş olur. 16-cı sualda sinonim, sinonimlər cütlüyünü istəyir. Profession bu ixtisas deməkdir. Section bölmə, sinonim deyil. Comment şərh deməkdir. Opinion fikir deməkdir. Location yer deməkdir. Plant bitki deməkdir. Olmur. Education təhsil, mesaj uyğun deyil. Celebration qeyd etmə, description təsvir bunlar olmur. Amma B variantını saxlayırıq uşaqlar. Bunlar sinonim olur. Comment şərh, bu da mənim fikirdir. Opinion fikir, yəni şərh. Ona görə B variantı düzdür. 17-ci sualda underlined word altına xətt çəkilən sözün opposite meaning, yəni məndən nəyini istəyir? Antonimini istəyir. Okay. After losing his job, he fell into depression. Depressiya sözünün antonimini istəyir. Depressiya pis olan bir şeydir. Onda mən buna müsbət mənalı bir şey. Sadness, qəmginlik bunun sinonimi olar. Trouble, dərd, problem bunun sinonimi olar. Amma peace, rahatlıq, comfort, rahatlıq, bəli, depression'ın antonimidir. 3 və 4 bizim cavabımız olmuş olur. Səhv eləmirəmsə qrammatika suallarımız burada bitmiş olur. Videonu bəyəndisə like etməyi, kanala abunə olmağı, şərhlər bölməsinə öz fikirlərinizi bildirməyi və videomuzu maksimum şəkildə paylaşmağı unutmayın. Dediyim kimi reading, listening, writing izahı isə 9-cu siniflə bir yerdə olacaq. Çünki hər ikisində eynidir. Yaxşımı?